de. Ben sizi indi hamınıza nəzarət eləyəcəm ha. Salam da bana da sözüm. Hamıya salam varken Asaya da salam. Bu en dostlar toy keçiriciyim olmayıb da var asitelle toy. Mən burada polisəm. Aranızda şuluqluq elədiyinizi görmüyorum. Sənə polis nəzar. Sənə polisdir. Hamı olmayıblər nəzarət eləyəcək. Yəni toya nəzarət eləyəcək. Ya mən... Mən bilirəm ki, sən şuluqluq eləyirsən. Mən şuluqluq eləmərəm. Toy başlatıram ha. Toy başlayır. Toy başlayır. Sürün, gedirik. Toy başlayır, sürün, gedirik. Sənə sür, get bana. Qoy bu Porsche getsin. Biz nəzarət eləyəm sizə. Aranızda şuluqluq eləyinizi görməyin. Bir dənə qızım. Ay Kənan, sıranı pozma. Sıranı pozmaq qorxu edir. Villaya. Nəzarət edirəm. Aramızda bir dənə sınıqlı qalın. Yaxşı. Mən buradan arxalara nəzarət edeyim. Çünki bunlar bərk sürəcək. Birdən buradan avtobus atacağım. Aldım. Davay. Arkadaki 07'de biraz tez gelin. Bunlar geç gelirler. Şutluk eleme. Bilirim. Kendinden dikkatine. 07'ler hava hamı şutluk elediğini görmüyor. Şutluk elediğini görsen bunları oynamak olur. Gel baya. Tamam. Nəzarət edirəm sizi. Ay nə oldu? Niyə dəyirsən? Düzdür. Düyün maşını kim xarab eləyir? Şutluq elədiniz. Şuluqluq elədiyinizi görürəm də. Nəzarət elə. Aynı o yetti. Gəl görək bura. Abi gəl gəl maşın gəldim. Gəl mən bu 07'lərə nəzarət eləyirəm. Bu 07'lər birdən qaza basa bilərlər. Gəlin bura. Basarlar bir dəqiq qaza. Gəlin bura da mən. Gəlin. Görürəm sizi. Sirənim açıq da. Sizi cərimə verəcəm dedi. Yox, cəza verəcəm. Çünki bəs sürməsin. Mən də gəlirəm. Sizi nəzarət eləyəcəm. Mən hazır partidəm dedim. Kendisi benzinle doldurur. Biraz dayana burada. Birinin de şutlu kalabini görmüyor. Şutlu. Villanın düz yanına saklayın beni. Bir yerlere park edeyim. Ben burada polisem sizi nezaret ediyorum. Ya. Bakın ama size. Ne tarz oynuyorsunuz? Yani Volvo'nun düzgün bir yeri park edin. Kardeş drift atma. Ay kaka. Drift atma. Drift atma. Nezaret var. Nezaret var. Adam kimi sürün. Adam kimi sürün. Sənəm, mən ən başda dedim qatacam ortalığı. Kənan, bu hero ortalığı qatacaq. Gəlin bana, nə arı? Ay, bala. Polis əldir bu. Nəsə, nə olmasın?
O 17'lere əsəbim tutur. Gəlin, belə bir şey 2014'ü attık hemen. Sizi nəzarət edirəm, mən oynamıram. Nəzarət edirəm sizi. Mən oynayıram. Siz oynaya bilərsiniz, mən oynamayacağım. Sizi mən nəzarət edəcəm. Baxır ama hər əncə. Ağızda bir elinizdən şuluqluq eləniniz görmüyüm mən. Yoxsa odadan atar, yoxsa Kenan sizi odadan atar. Sən de Kenan, sən de Kenan mənim köməkçim kimi sayılsın. Çünkü sən mənim qardaşımsan da ona görə. Hamı oynaya bilər, mən oynamıram. Kim oynayırsa oynasın. Aaa 07'ni itme qaqa. Düzgün saxlamıyor. Oynayın. Mahnını özünüz qurun da məndə mahnı yoxdur. Mənim doblomda hiç mahnı yoxdur ya. Birisi çıxıbdı da deyəsən. Hə o da player 2014'dü. Kim oyuncusu oynasın da zaten ediyorum. Aranızda birinizi itelediğinizi görmeyeyim. Görsem Kenan atar. İşine bakma Kenan. Ben de gülmem Tövbe. Kenan sen nezaretçisin. Nezaret ediyorum size. Nezaretçisin. Bak bir tane oyuncu. Bir nəfər ortada dursun. Birisi ortada dursun. Ürəyində mahnı oxuma da, görürəm səni. Özün ürəyin, öz ürəyində. Gəlin yox da. Gel dur. Terlendim. Can onun yanında dur gel. O Heron yanında dur. Sesin o ikili. Maşasız git hemen. Maşansız gel. Göremez sizi. Birisi drift atır ha ikisi de. Rahat aşağı at oyundan. Harada da ateş. Ha 28 ateş at. O çünkü drift elədi. At bunu. Ben onu məhkəməyə verəcəm. Aranızda 3 nəfər qaldı ha. Gəlin başına atdım. Ha dedim. Bir daha cəzə İndi 3 dənə adam qaldı. Kenan sen de bir tane şuluqluq əlin görmüyor. Ha, yo bağlanmıyorum. Ne bileyim 9-10 dakikadır. Danışmayın da da. Yıpıhı. Pıpıhı diye yıpıhı ne? Ha. Aradım. Pıpıhı polisin adı. Bak görür ama seni. Kenan bu Heron'u oyundan at. Heron'u oyundan at Kenan. O drift edir da. Hamın dəcəli tutsa onda birisini. Toy maşını bile drift edir. Ay toy maşını. Toy maşını görürüm sən. Şuluqluq eləmə yoxsa atmağım gələcək sənə.
Ama toy maşınlarını atmıyorum. Çünkü onlar toy maşını. Ben size hürmetim var ama siz gülmeyin. Gül ne hala getirdiler. Bunu daire çekipler öyle bir. Birinizi cerime vereceğim ha. Ben de 100k yoktu ki. Ben de 30k abi. He aslında. Attım. Geldi. İndim. Git otele deserte çöle. İndi deserte çöle gidiri. Tamam aşımda misin? Gitti.